Bəsmən, sosial şəbəkələrdə belə bir məsələ müzakirə olunur ki, Vladimir Putin Elmar Vəliyevə sui-qəsd edən Yunis Səfərovun azadlığa buraxılmasında iştirak edə bilər və yaxud da onu Rusiyaya ekstradasiya edə bilər. Bu barədə məndə heç bir məlumat yoxdur. Yəni, bu barədə heç bir məlumat yoxdur. Bəs hüquqi dərsdə bu mümkündür mü? Bu düşünməyəm ki, bu həqiqət olundur. Çünki sosial şəbəkələrdə Azərbaycandə, əsasən dünyadan bir xəbər, kəmsal adamlar iştirak edirlər. Ağızlarına gələni yazırlar. Mən düşünmürəm ki, Putin sui-qəsdi törətmiş adamı müdafiə etməklə dolayısıyla Rusiyanın bu işdə mağlub olduğunu boynuna alsın. Düşünmürəm. Bu boş söhbətdir, əsaslı söhbətdir. Oldu, təşəkkür edirəm. Evet, sağ olun.